salam, hörmətli müəllimlər, valideynlər və əziz bilincilər. Sizi bu yeni tədris ilin münasibəti ilə ürəkdən təbrik edirəm. Sizə can sağlığı, uğurlar arzu edirəm. Sağ olun. Fürsətdən istifadə edib Səadət müəllimə çıxış etməzdən. Səadət müəllimə müavinlərin müsabiqəsindən keçərək, yəni imtihan yolu ilə qəbul olunub məktəbimizin təlim-tərbiyə işləri üzrə direktor müavini vəzifəsinə. Bu vəzifəni bilirsiniz ki, böyük siniflər üzrə bizim hörmətli Natiban müəllimə aparırdı və Natiban müəllimə səhhəti ilə əlaqədar olaraq öz xahişi ilə bu vəzifədən kənarlaşıb, ona da can sağlığı arzu edirik, məktəbimizdə müəllim kimi vəzifəsini davam elətdirir və Səadət Həmidova, Səadət müəlliməni də mavin təyinatı alması münasibətilə bugün onun mavin kimi ilk iş günüdür. Mən ona daha böyük uğurlar arzu edirəm, etimadı doğrulmasına, hətta direktor vəzifəsinə qədər ucalmasına arzu edirəm. Təbrik edirik Səadət müəllim, uğur olun. Çox sağ olun Zəhra müəllimə, təşəkkür edirəm. Hörmətli müəllimlər, valideynlər, əziz birincilər, bugün Respublikamızın hər bir təhsil müəssisəsində yeni tədris ilinin ilk gününün sevinci yaşanır. Təhsilimizin əyanı bərpası sevincimizə sevinç qatır və mən bu münasibətlə bütün müəllimləri, məktəbimizə ilk dəfə qədəm qoyan, bu ilk günün sevinç və həyəcanını yaşayan bütün birinciləri, onların valideynlərini yeni tədris ili münasibəti ilə təbrik edirəm. Tədris ilimiz uğurlu olsun. Уважаемые коллеги, родители, наши милые первоклассники, я поздравляю всех вас с новым учебным годом. Пусть этот год будет для нас плодотворным. Пусть наши дети будут талантливыми и успешными. Я желаю всем здоровья, успехов, новых достижений, терпения, а нашим ученикам огромного желания познавать и учиться. С новым учебным годом всех! Поздравляю!